Vətən müharibəsi şəhidi Ülvi Məmmədovun xatirəsinə həsr olunan onlayn şahmat üzrə Beynəlxalq Zəfər Kubokunun açılış mərasimi olub. Bakı Şəhər Gənclər və İdman Baş İdarəsi, Quba Gənclər və İdman İdarəsi, Azərbaycan İdman Jurnalistləri Federasiyasının təşkilatçılığı, Azərbaycan Şahmat Federasiyasının dəstəyi ilə təşkil edilən yarışın açılış mərasimi Zoom proqramı vasitəsilə reallaşıb. Tədbiri giriş sözü ilə açan Azərbaycan İdman Jurnalistləri Federasiyasının prezidenti Qabil Mehdiyev Vətən müharibəsində rəşadətli Azərbaycan ordusunun qazandığı möhtəşəm qələbədən danışıb, döyüşlərdə böyük şücayət göstərən idmançı şəhidlərlə bağlı məlumat verib. O, həmçinin idmançı şəhidlərin xatirəsinin əbədiləşdirilməsi ilə bağlı idman ictimaiyyətinin görəcəyi işlər barədə fikirlərini bildirib. Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Raqif Abbasov isə xalqımızın tarixinə şəhidlərin qanı ilə yazılan 44 günlük vətən müharibəsinin gələcək nəsillərin fəxr edib, qürur duyacağı şanlı tarix olduğunu vurğulayıb. Raqif Abbasov qeyd edib ki, bu cür turnirlərin keçirilməsində əsas məqsəd torpaqlarımızın bütövlüyü uğrunda canından keçən şəhidlərimizin xatirəsini əbədiləşdirmək, onların şərəfli həyat yolunu təbliğ etməkdən ibarətdir. O bildirib ki, yarışda yüksək nəticə göstərən şahmatçılar pandemiya bitdikdən sonra baş idarə tərəfindən xaricdə keçiriləcək turnirlərə də ezam olunacaqlar. Daha sonra çıxış edən Quba Gənclər və İdman İdarəsinin rəisi Mustafa Nöhbalayev Quba rayonunun şəhidləri ilə bağlı məlumat verib. Füzuli, Cəbrail və Xocavənd uğrunda gedən döyüşlərdə iştirak edən, qəhrəmancasına şəhidlik zirvəsinə ucalan Ülvi Məmmədovun şərəfli döyüş yolundan danışan Nöhbalayev gələcəkdə də şəhidlərin xatirə turnirlərinin təşkili ilə bağlı bir sıra tədbirlərin həyata keçiriləcəyini bildirib. Çıxışların ardınca turnirə start verilib. Blitz üzrə onlayn formatda keçirilən yarışda Azərbaycan, Türkiyə, İran və Gürcüstandan olan 100-ə yaxın şahmatçı iştirak edib. 9 turdan ibarət olan turnirdə Kənan Qarayev, Şəms Fərzəli, Əsnad Baxışzadə, Suad İbrahimli və Yunus Mahmudzadə öz yaş qrupları üzrə çempion adını qazanıblar. Qeyd edək ki, vətən müharibəsində qəhrəmancasına şəhid olan Ülvi Məmmədov vətən uğrunda və Cəbrailin azad olunmasına görə medalları ilə təltif olunub. Yarış iştirakçıları və kənd sakinləri həmçinin şəhidin məzarını da ziyarət ediblər.